Hər vaxtınız xeyir olsun, dəyərli dinləyicilər, eləcə də izləyicilər. Mən Xanlar Medianın təqdimatında Gündəm Qarabağ verilişini dinləyirsiniz. Bizi eləcə də izləyə bilərsiniz sosial şəbəkələrdən, Facebookdan və YouTube'dan CBC FM Azərbaycan yazmaqla. Qarabağın mədəniyyət abidələri haqqında danışacağıq. Onların təmir, bərpası, rejestr xidmətindən keçirilib-keçirilməməsi istiqamətində biz öz müzakirəmizi davam etdirəcəyik. Mədəniyyət Nazirliyinin Kommunikasiya və Media Şəbəsinin rəhbəri Aynur Kərimovayla. Hər vaxtınız xeyir, Aynur xanım. Xoş gördük. Aynur xanım, biz gedəndə normalda gördük ki, 2020-ci ildən danışanda hansı əraziyə daxil olurduqsa, görürdük ki, binalar dağılıb. Evlər demək olar ki, yoxdur. Bərbat vəziyyətdədir. Və təbii ki, bu harda da olsa başa düşüləndir ki, bu adamlar dağıdıb satıb. Amma mədəniyyət abidələrinin dağıdılmasını biz başa düşmürdük və demək olar ki, bir dənə belə olsun salamat mədəniyyət abidəsi qalmadı Qarabağda. Bu istiqamətdə istəyərdik ki, müzakirəmizi başlayaq. Nə qədər mədəniyyət obyekti artıq qeydiyyata alınıb ki, bizdə Qarabağda bu qədər mədəniyyət abidəsi var idi və neçəsi olan salamat? Çox sağ olun, təşəkkür edirəm sualınıza görə. Bəli, Qarabağa daxil olanda, ilk işğaldan azad olunan ilk günlərdə daxil olanda çox real bir Hiroşima faciəsi yaşanmış kimi görünürdü. Çünki demək olar ki, bir tikili, bir bina qalmamışdı. Yəni, bu erməni vandallığının çox bariz bir nümunəsi idi və xüsusilə də mədəniyyət abidələri. Yəni, istənilən hansısa bir mənəvi dəyər daşımayan abidə tikililərin dağıdılmasının, yenə siz demişkən, ola bilsin ki, bu hansısa bunun bir biznes məqsədləri olub və s. Amma məhz mədəniyyət incilərinin məhv edilməsi, bu artıq həmin düşmənin, ermənilərin xislətindən xəbər verirdi. Yerlə yeksan etmək, yəni ki, mədəniyyət abidəsi keçmişdən bizə qalan yadigarlardır və bunların mədəniyyət abidələrinin adətən milləti olmur. Bu bir dəyərdir, bir tarixi dəyərdir və bunların məhv edilməsi istənilən halda, heç bir halda yol verilməzdi. Və Azərbaycanda məhz bu ərazilərdə təbii ki, işğaldan öncəki reyestrindən indiki reyestrin arasında müəyyən fərq var. İndiyə qədər 709 mədəniyyət abidəsi reyestrdən keçirilmişdir və bunların artıq vəziyyəti qiymətləndirilməkdədir. Bəziləri çox bərbad vəziyyətdədir, ümumiyyətlə dağıdılmış vəziyyətdədir. Bəzilərindən ancaq epizodlar qalıb ki, çox təəssüf və artıq bizim Mədəniyyət Nazirliyi olaraq bizim strategiyamız budur ki, bu reyestrdən keçdikdən sonra biz bu obyektlərin bərpası, konservasiyası, bunun yenidən restaurasiyası ilə bağlı artıq geniş işlərə başlamalıyıq. Bununla bağlı müvəffiq cənab prezidentin sərəncamları əsasında bu geniş bir proqram gerçəkləşdirilir, reallaşdırılır və ərazilərdə prezident tərəfindən təyin olunmuş nümayəndələrlə çox biz sıx iş aparırıq. Çünki siz özünüz bilirsiniz ki, bu an fiziki olaraq orada fəaliyyət göstərmək müəyyən çətinliklər var, bəzi zonalar var ki, hələ ki minadan təmizlənməyə bəziləri var ki, kifayət qədər təhlükəlidir və bununla bağlı eyni zamanda quruculuq işləri də gedir. Sırf tarixi abidələrlə yanaşı, biz burada müasir mədəni obyektlərin də yaranmasına artıq vəsilə oluruq. Çünki özünüz bilirsiniz ki, hər bir kvartal yarananda, hər bir yeni yaşayış masivi yarananda orada özünün mədəni müəssisələri, klubları, mədəniyyət mərkəzləri, musiqi məktəblə, bunlar hamısı olmalıdır ki, bu da artıq bizim yaratdığımız o yeni mədəni plastdır ki, bunların bərpa olunan, vəziyyətdə olanlar təbii ki, bərpa eləyəcək, amma əsasən bunlar hamısı yenidən yaradılmalıdır. Çünki hər bir yaşayış pasivinin ortasında, mərkəzində təbii bu mədəniyyəti cəlb eləyən bu gözəl, demək, mədəni vərdişlər aşılayan obyektlər hökmən olmalıdır ki, bunlar da artıq planlaşdırılır, biz bunu eləyəcəyik. Məsələn, Ağdamda, baxın, bizim Şuşa Dövlət Dram Teatrı var, Ağdamın teatrı var. Bunların hamısı demək, mədəni abidə olaraq qalmamışdır, yoxdur. Hı-hı. Və bunlar yenidən yaradılmalıdır, bunların dizaynı yenidən tikilməlidir və s. Və bu teatrların yenidən həmin torpaqlara qayıtmağı, mədəniyyət obyektlərinin ora qayıtmağı deməkdir. Bilirsiniz nədir maraqlı? Şuşada bərpa olunur, yeni abidələr tikilir, Ağdamda da eləcə. Ağdam Dram Teatrı var idi ki, sadəcə girişi qalmışdı. Bəli. Sadəcə girişi qalmışdı. İndi maraqlıdır. Yeni Ağdam Dram Teatrı olacaq ya yox?
Bu əslində həm yeni Ağdam teatrı, həmçinin də həmin o Ağdam teatrının davamı olacaq. Amma təbii ki, dizaynı ilə, təbii ki, öz artıq yanaşması ilə bir qədər fərqli olacaq. Amma orada Ağdam dram teatrında azad olmuş Qarabağın ərazilərində biz yeni repertuarla, yeni truppayla, tamaşalarla çıxış eləyəcəyik və bu da bir mədəniyyət mərkəzinə çevriləcək. Mədəniyyət mərkəzinə çevriləcək. Bəs Laçında? Füzuli'də bilirik ki artıq köç başladıqca yəni köç olan ərazilərdə onsuz qurulur. Və köç olacaq ərazilər var ki, məsələn Laçının mərkəzinə. Bəli. Füzuli'də böyük yaşayış kompleksi salınır. Eləcə də Cəbrayıl'da. Yəni ümumiyyətlə planla haralarda hansı işləri görməyi düşünürsünüz? Əslində bütün yəni ki biz hansısa bir bölgədə burada mədəniyyət hansı teatr yaxud klub yaxud mədəniyyət mərkəzi olmayacaq deyə bir qayda yox. Təbii ki bunların hamısını da biz nəzərdə tutmuşuq ki bu obyektləri eləyək. Amma ilk növbədə daha yaxın gələcəkdə bərpa olunanlara təbii ki Ağdam, təbii ki Füzuli'də, Kəlbəcərdə, Laçında bunların hamısında planlaşdırılıb. Eyni zamanda da daşınmaz mədəni irsin qorunması ilə bağlı da kifayət qədər işlər aparılır. Və mən sizə deyim, mən dediyim kimi 709 obyektdən əlavə də hələ orada kifayət qədər xeyli bərpa olunmalı, yenidən fəaliyyətə başlanmalı, konservasiya olunmalı, yeni mədəniyyət obyektləri də artıq üzə çıxarılıb və bunları da biz hökmən nəzərə almalıq. Yəni 709 hələ tam rəqəm deyil. Bəli, bəli. Məsələ nədədir? Tutalım ki, Füzuli Mədəniyyət İdarəsi var. Bəli. İndi yeni şəhərdə yeni bir mədəniyyət idarəsi olacaq mı bu bir? İkinci, buradakı heyət ora köçürüləcək, yoxsa ki oranın yeni heyəti olacaq? Demək bununla bağlı artıq... Və ya da Ağdamda, və ya da digər yerlərdə. Təbii ki, bu heyətlər Azərbaycan, Bakıda fəaliyyət göstərirlər. Təbii ki, biz bu kollektivlərin yenidən nəzərdə keçirəcəyik və onların verdiyi ideyaların əsasında yeni bir konsepsiya quracaq və biz istəyərdik ki, bu davamlılıq olsun və onlar həmin o ərazilərdə yerləşsinlər və öz fəaliyyətlərini davam etsinlər. Amma yeni nə olacaq? Mən sizə deyim, fəaliyyət konsepsiyası hökmən yeni olacaq, yanaşma hökmən yeni olacaq, çünki artıq 2023-cü ildir və artıq biz azad olunmuş Qarabağ torpağındayıq və burada artıq mədəniyyətin strategiyası da bir qədər fərqli olmalıdır. Biz daha çox dünyaya açılmalıyıq, daha çox özümüz haqqında bəyan etməliyik, çünki bunun nə qədər önəmli olduğunu biz ötən illərdən gördük. Bizim mədəniyyətimiz təbliğ olunmalıdır, bu torpağın sahibləri, bu torpağın yetişdirmələri öz mədəniyyəti ilə dünyaya açılmalıdırlar. Bu çox vacib momentdir. Həm də bir dənə maraqlı sual. 709 abidə var, hələ ki tam reyestrdən keçən. Bu abidələrin böyük əksəriyyəti hansı əraziyə düşür ki, orada tamamilə dağıdılıb? Demək olar. Tamamilə dağılan ərazilər, məsələn Füzuli ərazisi də, Ağdam ərazisi, özünüz bilirsiniz ki, yəni orada demək olar ki, bir Hiroşima faciəsi yaşanıb, demək, yerlə yeksan olunub, kifayət qədər. Amma yəni ki, hansı konkret bir yeri demək mümkün deyil, çünki kəndlərdə də, məsələn, müxtəlif bölgələrlə də kifayət qədər çoxdur və bunların artıq bəziləri yeni üzə çıxır. Yəni, heç bunları biz araşdırmamış elə olur ki, yenidən üzə çıxır bu abidələr və onların biz təbii ki, anında onları reyestrləşdiririk, onunla bağlı tədqiqatları araşdırırıq, tarixçilər bununla bağlı rəylərini verirlər və bunlar kifayət qədər önəmli abidələrdir. Mən söyləyim, kifayət qədər önəmli abidələrdir və bunların çoxunun keçmişi çox-çox dərin bir keçmişə dayanan bir gerçəklikdir ki, bunları unutmaq təbii ki olmaz və bunları hökmən reyestrə almaq və hökmən bunları bir mədəni kataloqa, yəni bir elektronlaşdırmış sistemə daxil etmək lazımdır. Köhnə abidələr olan yerdə yeni abidələr tikiləcək, yoxsa ki həmin əraziyə yaxın, yəni çünki o vaxtı o qaçqın düşən insanlar həmin əraziləri bilirlər, yaxşı tanıyırlar. İndi düzdür, tamam fərqli bir şəhər olacaq, fərqli bir yer olacaq, amma əvvəldən soruşanda ki, falan yer oradadır və gedib orada həmin abidəni tapa biləcək, həmin teatrı, həmin klubu tapa biləcəklər, yoxsa ki, tamam fərqli yəni, yox, olacaq. Yəni, baş planına uyğun, təbii ki, hər bir təsliqlənmiş baş plan olacaq və bu baş planda da təbii ki, sakinlərin də arzuları nəzərə alınacaq. Əgər bu hansısa bir ikonik yerdirsə, bir xatirə doğuran bir yerdirsə, təbii ki, bunu nəzərə alacaqlar. O teatra həmişə, o tamaşaçılar o yerə gəlirlərmişsə, həmin teatr orada da olacaq.
Yəni bu bir ənənə, bir davamlılıq prinsipi əsasında olunacaq. Bu dağıdılan obyektlərin, məkanları, ümumiyyətlə tarixi abidələri hansısa bir kitab, kataloq, jurnal formasında eləyib, fərqli dillərə tərcümə eləyib, bizim səfirliklər, diasporalar və digər yəni şəxslərin əliylə, Mədəniyyət Nazirliyinin elə özü bütün dünyaya yaymağı düşünür ya yox? Bəli, bu əslində çox gözəl ideyadır. Bu yanaşma da sizin dediyiniz kimi oxşar bir yanaşmadır. Çünki bu an siz bilirsiniz rəqəmsallaşma əsridir və bütün bu bizim maddi irsimiz, qeyri-maddi irsimiz hamısı rəqəmsal müstəvidə olmalıdır. Və təbii ki, rəqəmsal müstəvidə olursa bunu artıq dünyaya tanıtmaq daha asan, daha rahat olacaq. Və bununla bağlı bizdə geniş bir strategiya hazırlanır ki, hər bir mədəniyyət obyektinin, hər bir o dəyərli bir mədəni irsin özü onun şərti deyək ki, belə bir özünün pasportu olmalıdır. Elektron bir pasportu olmalıdır. Onun haqqında bütün o məlumatlar, onun hansı zamana aid olduğu, hansı vəziyyətdə olduğu, hansı tarixi mesajı daşıdığı və s. Bunlar bu belə bir kataloq hazırlanmağı nəzərdə tutulur. Belə bir bu bizim strateqiyanın bir hissəsidir. Bir hissəsidir. Təşəkkür edirəm Aynur xanım. Gəldiniz, məlumat verdiniz. Həqiqətən də minnətdarıq sizə və qeyd etmək istəyirəm ki, Gündəm Qarabağ verilişi bununla da yekunlaşır. Siz isə bizi izləməkdə, dinləməkdə davam edin. Sağ olun, salamat qalın.